Azərbaycan-Almaniya dostluğundan bəhs edən Şöllərin Arxiv və Bədii filmi ilə bağlı Niderlandan 31 Maq jurnalının saytında məqalə yerləşdirilib. Şöllərin Arxiv və Bədii filminin sujet xətti Öftə nəsrinin 40-cı illərində Azərbaycanda yaşayan Alman mənşəli Şöllərlər ailəsinin həyatı üzərində qurulub. Çəkilişlər Gəncə, Göyğöl, Tovuz və Bakıda aparılıb. Ekran əsərində Alman ailəsinin timsalında inteqramı göstərilir. Eyni zamanda xalqımızın multikultural dəyərləri sadiq qalması nəzərdən qaçmır. Filmdə baş verən hadisələr real həyatdan götürülüb. Vacan Almaniya dostluğu ilə vəsitədən Sholerin Arxipel bədii filmi ilə bağlı Niderlandın 31 mart jurnalında yerləşdirilən məqalədə məlumat verilir. Yazıda bildirilir ki, film ötən ay European Sinematoqrafi Awards festivalında nümayiş olunub və 2 kateqoriya üzrə uğur qazanıb. Müəllif qeyd edir ki, ekran əsəri bir sıra beynəlxalq müsabiqə və festivallarda mükaffəata layiq görülüb. Mehriban Əsədova, Qurban Hüseynov, Mehriban Əfəndiyeva Mədəniyyət xəbərləri